Deməli, Paşa Holding Türkiyədə Aksoy Bankı alıb yerini dəyişərək etmişdi Paşa Bank. Amma aldığın bankın pulunu verməlisən, alqı-satqı müqaviləsinin bir sürü bəndləri var, şərtləri var. Adicə gedin hər hansı bankda bir şəxsi hesab açmağa, qabağınıza 10 səhifəlik bir sənəd qoyacaqlar ki, bu sizinlə bank arasında müqavilədir. Onda qalmış bir bankı diri gözlü almaq istəyəsən, görün o müqavilə nə boyda olar. Bu kontekstdə də Paşa Bankın Aksoy Bankı almaq müqaviləsində hansısa bəndlər dolaşıq düşüb, ya da elə özləri dolaşdırıblar və bəlli olub ki, Paşa Bank həmin bu Aksoy cənaba 500 milyon dollar verməlidir. Bank alınıb, brend dəyişib, istəyiblər ki, Aksoy əfəndiyə atsınlar. O da deyib ki, dünyanı başınıza dar edərəm, Türkiyədə paralel olaraq bütün məhkəmələrdə hər müqavilə bəndi üzrə bir dava açaram, mənimlə belə zarafatlar eləməyin və pulumu verin. Elə bu əsnada Kərəm Həsənov bu hakim ailə üçün Bodrumda şıq bir oteli tikib qutarınmış. Kərəmə deyiblər ki, Allah bu Aksoyun üzünü qar eləsin, bizi divara diriyib, gör bu oteli borc əvəzi ona verə bilərsənmi? Və otel gedib həmin o qalmaqallı borcun əvəzinə. Babalı deyənlərin boynuna Bodrumdakı otelin bazar qiymətinin ən azı 750 milyon dollar qiyməti haqqında söhbətlər gəzib, amma Aksoy da bunları diriyib və əllərindən alıb. Lox elə Afrikada da loxdur, yalnız Azərbaycanda lotuluq eləyə bilirlər. Bu da Cahangir Hacıyev deyil ki, Sardiniya adasında 100 milyon avroya villa aldırıb təpiyi vurasan dalından ki, ged 16 il otur türmədə.